görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Dəyərli izləyicilərim biz, mən bütün izləyicilərimin hər birini Ceren boydan salamlayıram. Bugünlərim Qazi Hüseyin qardaşımız dirək. Bugünlərim bura gəlişimizin səbəbi bizim kanalımızda neçə illərdir iştirak eləyir. Nijnogoroddan Allah canı sağ eləsin Arzu bibimin və Arzu bibimin iş yoldaşları. Hər biriniz ayrı-ayrılıqda öz təşəkkülümü bildirirəm. Həmi Qazi ailəsi adından, həmi qazilər adından, həmi öz adımdan təşəkkür edirəm. Bugünlərim çox sağ olsun Arzu bibi ilə və Arzu bibinin iş yoldaşları 50 manatlıq məndən xahiş eləyibdirlər ki, Hüseyin qardaşımıza bazarlıq elə apar. Çox sağ olun. Allah hər birinizdən razı olsun. Allah hər birinizin qazancınıza bərəkət versin. Və dəyərli izləyicilərimiz, videomuz davam eləyir. Hər bir kəsdən xahiş edirəm ki, videomuzu sona qədər izləyin və videolarımızı bəyənin. Yəni, bizim bir məqsədimiz var, bir amalımız var. Nə qədər ki, canımızda can var, nə qədər ki, vətənpərvər xeyriyyətçi Azərbaycanın igid oğulları var, biz də hər zaman qazilərin və şəhid ailələrinin yanında olacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah şəfa versin və buradan bir şey vurğulayım ki, İmişli rayonunun Sərxanlı kəndində bildiyiniz kimi şəhid ibadət qardaşımızın ailəsi üçün ev tikilir. Evimizin içində hal-hazırda ustalarımız şqaturu vurur, yəni şpaklovka vururlar. Evimizin aboyunun tamamilə zakazını vermişik. İnşallah bugün axşama qədər Bakıdan gəlməlidir. Evimizin qapılarının dünənlərin pulunu ödədik. Çox sağ olsun canımızda gəlib iştirak elədilər vətənpərvər xeyriyyətçi qardaşlarımız. Allah hər birindən razı olsun. Evimizin dəyərli izləyicilərimiz, yəni bilirsiniz ki, Ağcabərdili Eliş qardaşımız bizim neçə illərdir yanımızdadır. Çox sağ olsun, Allah atasına rəhmət eləsin, Allah balalarını saxlasın. Siftə günündən demişdi ki, evin birinin aboyunu da, kleyini də özüm alacağım. Çox sağ olsun, təşəkkür edirəm, Allah canı sağ eləsin. Və bu günlərimdə hal-hazırda evimizin birinin aboyunu da, kleyini də elə Eliş qardaşımız öz alıbdır. Axşam inşallah gözəl izləyicilərimiz sağ salamatçılıq olsun. Külək olmasa, işığımız olsa, axşam canlı yayım saat 8-də canlı yayım açacağım. Canlı yayımımız ondan ötərə açılacaq ki, evimizə bildiyiniz kimi 4 dənə listur lazımdır. Və elə buradan bu videomuza baxan qardaşlarımıza, xeyriyyətçi analarımıza, bacılarımıza səslənirəm. Elə bu videomuza baxan gözəl qardaşlar, axşam canlıya qədər mən əminəm ki, bir şir ürəkli oğul çıxacaq. Cəm şəkildə haradasa 190-200 manat pul eləyir. Lanmışqalı zadlı 4 dənə otağın listuru. İndi isə videomuz davam eləyir. Salam, xoş gördük. Necəsə, nə var, nə yox? Keyfin əfalan. Salam, bacı Nətəs. Sağ olun, çox sağ olun. Bu günləri sizə bu 50 manatlıq bazarlığı Arzu bibim və Nijnogoroddan. Arzu bibindən, Arzu bibimizin iş yoldaşları. Birləşib pul yığıbdılar, göndəribdilər ki, Hüseyin qardaşımıza bir bazarlıq elə apar. Allah qüdrətdə yaşayan cəmi qardaşlarımızı, bacılarımızın canı sağ eləsin, Allah ruzularını versin, xata bəladan qorusun onları. Çox sağ olun. Sağ olsun. Hüseyin, bana kömək görürsünüz də gözəl izləyicilərimiz, vətən uğrunda can qoyan qazimiz harada yaşayır. Allah bütün qazilərimizə şəfa versin. Allah xeyriyyəsi Azərbaycan xalqını qorusun ki, elə bax, belə qazilərimizə öz əllərindən gələn köməkləri eləyirlər. Minnətdaram hər birinizə. Super. Şirin ağzına yiyin. Çox sağ olun. Damıl eləyir evə. Hə, nəmişlik çəkir. Yağış yağanda barılar yerdə nəmişlik çəkir. Yağış adamı damma yoxdur.
Üstdən damır ama aşağıdan. Hə, aşağıların həmişi çəkir. Yer torpaqdır da ona görə. Bu elə adi torpaqdır da, hə? Yox, heç nə yoxdur. Yəni adi torpaqdır. Yəni oradan buradan tapdığımız karobkaları tökmüşük alta. Ondan sonra tapıb gətirdiyimizin onu salmışıq. Diklərdir. Yəni diklərdir. Bax, o söküntü diklərdir. Kim uçulub gətirib məsələn veriblər, şey eləmişik. Atır. Birinin yatdığı yer buradır. Gözəl zəzələrimiz, görürsünüz də evin qapısını söküb düzəldibdilər bura. Uşaq burada yatır. Mən elə istəyərdim ki, Allahın köməkliyi ilə yaxın vaxtlarda başlayacağıq bu evimizin yəni tikintisinə. Tikintisi tikilibdir. Yəni remontuna başlayacağıq Allahın köməkliyi ilə. Elə mən ondan öncə mən istəyərdim ki, elə bir gözəl bir vətənpərvər qardaşlarımızdan, analarımızdan, bacılarımızdan. Qəbər, bu qazi qardaşımızın 3 dənə övladı var. Elə mən istəyərdim ki, bir dənə bunlara heç olmasa ev başlayana qədər bir dənə krapat alına. Yəni, kimin əgər imkanı varsa, gücü çatırırsa, xahiş edirəm. Bir dənə bunlara evə başlamamışdan öncə bir dənə krapat təşkil edək. Qazi qardaşımızın balası taxta qapının üstündə yatmasın. Qoy rahat bir krapatda yatsın. Çünki qazilərimizin hər birisi onlara layiqdirlər. Onların sayəsində biz bu günləri malına çıxış edirik. Yəni belə oğulların sayəsində. Biz hənsi dövrdə yaşayırıq ki, qazinin oğladı taxta qapını düzəldirlər. Arama bax. Bunu gördün, şey vuruqdurlar, qılsa kimi. Kim yatır burada? Sən yatsan. Babı qazimizin bu oğlu yatır burada. Mən istəyərdim elə bu qaqaş adı nədir? Etiqat. Nə? Etiqat. Etiqat. Mən istəyərdim ki, elə şirləli bir qardaşlarımızın birindən etiqat balamıza bir dənə krapat alaq. Buradan elə gerondan gedib mebel dükkanından alaq gətirək. Bu qazi qardaşımızın övladı. Krapat da yatsın. Kusurlu olan odur, elə? Hə, biraz nitqimdə problem var. Beş açılıb, belə 8 yaşından sonra. Allah kömək olsun. Ailə və Uşaq Dəstək Mərkəzindən, UAFA-dan kömək olub. Pulsuz müalicə eləyiblər. Yəni, qoymuyublar bir qəpik xərcimiz çıxsın. Ki, yəni, gəlib çəkiliş eləyiblər. Baxdılar ki, imkanım yoxdur müalicəsinə. Məktəbə gedən vaxt idi. Laqapet izadı pulsuz olub. Allah kömək olsun. Allah şəfasını versin. Allah bütün xəstələrimizin şəfasını versin. Və bu günlərimdə bu yağışla bu gün nur yağır. Ceramboya nur yağır. Buradan fürsətdən istifadə edib bütün ceramboyların hər birini salamlayıram. Çöldə o boyda sərin havadır. Evdəki istini görürsünüz. Ventilyator taxdım ki, ev sərin olsun. Hava gəlməyənə ayna var. İşığı keçirəm, buna baxın. Zülmət qaranlıqdır. İşıq yoxdur evdə. İşığı yandırmadan, işıq da kartlandı. İşığı yandırmadan biz evdə oturan buraq. Bütünlü gün işıq yanmalıdır. Hə, bütünlü gün işıq yanmalıdır ki, evdə işıq olsun. Olacağını? Olacaq yatıq. İnşallah. Ventilyator olmasa uşaq yatanmır. Ventilyator olmasa evdə yayda oturmaq olmur. Çöllərdə oluruq. Çöldə olmaqla uca... İki sütqadır, o şax işləmə qısmadadır. Skorba qalmışıq, gelir istəm qoyuruq, gəlirik. Allahın köməkliyinə izləyicilərimizə birinci çəkilişimizdə mən vurguladım ki, yəni izləyicilərimiz qərar versin də, yəni yardım eləyən olardı. Sadəcə mən çəkib işıqlandıram vətənpərvər insanların sayəsində biz bu evi dişirik, bax bu işləri gördük. İzləyicilərimiz, çox izləyicilərimiz zənglə belə müraciət vurdu ki, xeyr, biz hazırıq. Yəni, ha vaxt Hüseyin qardaşımızın evinə başlasan, biz yanındayıq. İnşallah Allahın köməkliyi ilə imişdidə işimiz gedir. Mən elə istəyərəm ki, yəni Hüseyin qardaşımızın evin tez bir zamanda başlamağımızın səbəbkarı bizim izləyicilərimizdir. Mən xahiş edirəm, yəni bura hal-hazırda yardım yığılmır. Neçə nəfər zəncələdik ki, xəqanı bu göndərək dedim, yox. Çünki hələ başlamamışıq. Hələ xahiş edirəm buradan bütün xeyriyyətçi Azərbaycanın o igid
insanlarına buradan səslənirəm ki, kimin gücü nəyə çatırsa köməkli eləsin, o evi tez bir zamanda açılışını eləyək, təhvil verək. Ondan sonra inşallah bizim bir 3-4 günlük yüngül bir xırda işimiz var. Yəni biz onu heç vaxt atqaz eləyə bilmərik. Neçə illərdir ki, mən xeyriyyətçiliklə məşğulam. Tozdan Aydın əmi, təşəkkür edirəm. Hər zaman kasıbların yanında olub. Onun ailəsinin üstündən əsir etmişsiniz. Onun yaxın qohumu asanazaxlı bir vəziyyətdədir. Ona bir balaca yüngülvari yardımımız olacaqdır. Ondan sonra gəlib sizin evinizə inşallah başlayacaq. Kanalımızda da gözəl aqsaqqallarımız da hamısı rəy verib ki, başlamaq lazımdır. Hüseyin evinə, Hüseyinin həqiqətən çətin bir şəraitdə yaşadığını mən də görürəm, sizlər də görürsünüz. Allah var eləsin. Ayrıcə qış olur. Qışda Allaha and olsun. Bax, indi qaranlıqdır da. Şu qapıya sarı baxın. Hər yerdən işıq gəlir aşağılarına. Qapı aralı qalır, örtülür. Qış olanda evi sidən bilir. Yay olanda da aynanın üşkələrini çıxardırıq ki, hava gəlsin. Bu dəqiqə aynanın üşkəsini çıxardır, toru vurmuşuq. Şələr yox. Sərdə hava yoxdur. Qışda buz kimi olur, yayda da isti olur. İstidən nəfəs almaq olmur. Yəni burada vətən uğrunda gedib canın qoyur qardaşımız. Yəni biz bu uğurların sayəsində günlərimiz alına çıx gəzirik. Hüseyin, ata anan, bacın qardaşın. Heç kimi yoxdur. 13 yaşından yetimdir. Yataqlarda çoban işləyir. Mənim də anam ölmüşdü. Atam öləndə mənim 16 yaşım var. Anam da öləndə biz ailə qurduq. Yəni bizim nə toyumuz olub, nə uşaqlara sünnət eləməyə məclisimiz olub. Yəni biz gedib zaksı kəstirmişik, ailəmiz bol. Yəni heç kim bizə yaxın durmayıb. Kazım olduğumuza görə qapımızı bilə açıb deyən yoxdur ki, siz varsınız ya yoxsuz. Biz varıq. Azərbaycan xalqı var. Vətənpərvər insanlar var. Amma bizdən gün gəzir. El bilir kim nəsə çörək istəyərik, kim nəsə yemək istəyərik. Amma bizdən aralı durur. Hüseyin qardaşımız döyüşlərdə olanda nə tər? Bu gedəndə Allah and olsun, zək gəlib bir saatin içində gedib adını özü yazdırıb ki, döyüş gedir. Döyüş gedir. Mən burada nə tər oturum. Allaha and olsun, döyüş gedir. Mən burada nə tər oturum deyib bizi qoyub gedib bu insan. Zək gəlib özüm aparıb yola salmışam. Taksi çağırıb özüm gedib yola salmışam. Bir insan gəlmədi ki, bu insanı yola salıb. Gələndə də taksinlə gəldi. Heç kim qarşılamadı. Çünki bizim heç kimimiz yoxdur, arxamız yoxdur. Döyüş vaxtı ama sağ olsun, polis şöbəsindən bizə xeyir yardım olmuş. Səməd müəllim var idi, arxamız oydu. O şey rəis gedəndən sonra Səməd müəllim. Ondan sonra heç kim bizi itirib axtarmadı. Ayda bir dəfə bayramlarda düzdür, polislərdən produkt gəlir, kömək gəlir, amma ayrı heç yerdən gəlmir. Səməd müəllimin sayəsində o produktu yollayanda bizə dəmiri, dümürü, maaşını, kredit çəkdik. Bu dəqiqə kredit kağızı kimi göstərəm, 4 ilimiz hələ tamam deyil. Kredit çəkdik, o evi qaldırdıq. Bizdən nə istəyirsən? O evin tikilməyinə köməkli. Produkt istəmirəm, yemək istəmirəm. Allah canını sağ eləsin göndərənləri. Valla, produktu da, yeməyi də taparam, acından ölmərəm. Amma uşaqlarımın gələcəyi üçün, yaxşaması üçün, sağlam böyümələri üçün ev istəyirəm, bir rahat yaşayış istəyirəm. Bir də o evin tikilib, uşaqlar hazırlığa gedirdi, məktəbə kimi hasta bir müəllimin yanına gedir. Gəlib, deyirdi ki, ayana, evi polu patoloq, elə gözəl remontdur, deyirdim, bala, yaxşı, o da olacaq, o da olacaq. Neçə ildir uşaq o təsəllini verib, amma o tikə bilmirəm. İndi Hüseyin də bizon qabı yığır, ondan da şeylə. Bizon qabından çatdıramıram, valla çatdıramıram, özünün müalicələridir. Mənim müalicəm də, dünən getmişəm həkimə, suğorta ilə şey almışam, mənə əməliyyat deyiblər. Amma çürmür. Allah şəfa versin. Allah bütün xəstələrimizə şəfa versin. Ağlama, möhkəm olun. Azərbaycanımızda o qədər gözəl
insanlar var ki. Özüm onkoloji xəstəyəm, bunun başında kistə var. Çatdıramırıq, Allah haqqı çatdıramırıq. Birimiz müalicə götürəndə birimizin müalicəsi yarım çıx qalır. Buludur bu dərəsən. Nesini okuyordun? Bu 9-un sınıfa keçdi, bu 6-ın sınıfa keçdi. Oxudamadım, apardım internete koydum ikisindeki devlet paltarını versin. Nə ayaqqabısını, nə paltarını, nə kitab dəftərini çatdıramadım. İnternette oxuduram ikisini de. Sadəcə istədiyim odur ki, evin üstünü sadə, siz burasız. Pol da istəmirəm, misaf belə indiyə kim nətər polsuz yaşamışam. Pola nəsə ataram, ayna qapısına kulyonka tutaram, amma gələ bilərəm ki, uşaq genişlikdədir. Geniş yerdə yaşayır. Belə havasızlıqda Allah haqqı deyə neçə gündə qızdırmadan sus düşür. Qusmadan sus düşür uşaq. Allah şükür. Eləcə oyadıram, saxlayıram ki, bəlkə mə oynaya qardaşlarımla yatır eləcə, yuxuya gedir. Halsızlıqdan, qızdırmadan, işləmə qusmadan. Allah kömək olsun, inşallah yaxşı olar. Bir balaca səbriniz olsun, Allahın köməkliyinə. Mənim gözəl vətənpərvər Azərbaycan xalqını qoymazdır, Hüseyin qardaşımız gedib öz sağlamlığını Qarabağda itirib. Bu günlərim bu qardaşımız 3 dənə körpə balası ilə bu şəraitdə yaşasın. İnşallah, mən bilirəm ki, mənim gözəl Azərbaycanımın gözəl insanları var. Allahın köməkliyi ilə başlayarıq, evin üstündə vurarıq. Əlimizdən, gücümüzdən nə keçir inşallah. Ora qədər də eləyək, yəni mən arxı tullanmamış heçə vaxt bismillah demirəm, qurban olum Allaha, Allah hamını çətin işin düzəltsin, bizlər də onun içində. İnşallah göydə Allahın köməyi ilə, yerdə onun bəndəsinin köməyi ilə, bəndələrinin köməyi ilə evinizdə başa çatar, körpələr gözəl bir şəraitdə böyüyər, qurban olum Allaha, Allah böyükdür, Allahın ürəyinizi düz tutun. Hüseyin qardaşım, döyüşlərə gedəndə nə fikirləşirdin? Ancaq periodir əli. Hə. Ancaq mən bir dənə fikirləşdim ki, necə edin, qisas. Mən elə gözüm çünki, niyə? Mən o vaxtı danışırlar, yəni, Kəlbəcərə gəlir, fəryad. Olan fəryadı elə qulaq açırdım mən, uşaq ayınlandı, ondan da vələcəkdim. Kimisin, hərə bir cür dərdində isə adam ürək partı yedir. Yəni, sadə olaraq, beynimdə. Allah, elə fikirləşirdiniz ki, irəli gedəsiniz. Axlar almaq lazımdır. Əlbəttə ki, onlar bizim 90-cı ildə, 91-ci ildə körpə-körpə balalarımızı... Çünki hamısı onları görürdüm, uşaq edim, hamısı ilgi bilirdim nə var. Qısas alırdınız. Həmiz sağ olun. Hamıza onu fikirləşirdiniz, ailə, uşaq fikirləşmirdiniz. Hamısı da yekələyəcək, mən nədər yetər yekədim, yetim. Qorxusu yoxdur. Allah kömək olsun. Allah bütün xəstələrimizə şəfa versin, inşallah yaxşı olar. Gözəl izləyicilərimiz, mən hər bir kəsdən yenə deyirəm, xahiş edirəm, hər bir kəsi birliyə çağırıram. Yəni, güc birlikdədir, təkəldən atalar sözdür, səs çıxmaz. Güc birlikdədir, valla, çox demir amma, and ol Allaha, hərə bir cəmanat bizim videolarımıza baxan insanlar, hərəsi bir cəmanat bu göndərsə, valla, bu qardaşımız da gözəl bir şəraitdə yaşayar. Yəni, bunun haqqıdır bu. Kömək eləmək lazımdır. Belə insanlara yardım eləmək lazımdır. Məhərrəmlik ayıdır. Məhərrəmlik ayında üst tuturan bütün xeyirsevər insanlara bir dənə köməkli eləyin. Yəni, imişdə də tikilən evimizin elə bir işi qalmayıb. Yüngülvari işimiz qalıb. O evdə qalan evimizin kraskasıdır. Prinsipudur, yəni qalan odur. Bütün evlərin aboyudur, ondan aboyun üstünün kantıdır. Ondan sonra, nə bilim, çox şeylər alınıbdır. Yəni, evin çölünün rənginə qədər alınıbdır. Bir dənə xahiş edirəm, gözəl qardaşlarımız, bir cəb pariyotda, bir balaca, hərə 500 rubul, 1000 rubul, 1 manat, 5 manat göndərən olsa, inşallah, oranı da tez bir vaxtda açılışını eləyərik. Körpələri də sevindirərik. Valla, dünya malı dünyada qalır. Heç kim varın dövlətin özü ilə aparası deyil. Amma bu dünyada ən böyük sabahlar var. Onları qazanmaq lazımdır. Bu dünyada ancaq heç nə bizim deyil də. Heç nə bizim deyil. Bizim olan ancaq
Bax, belə imkansız ailələrə kömək eləmək lazımdır. Bax, bu uşaqların gələcəyi var. Qonşuda sünnət var idi. Getdim dəlləyə təfsili xahiş elədim ki, gücüm yoxdur. Həqiqətən gücüm yox. 20 manat verdim, 2 dənə toyuğum vardı. Tutum o 2 toyuğu da ona verdim ki, Lijbicə mənim uşağımı da kəs, qoy böyür üstü. Müsəlman olsun. Hə. Dedim, toyda da gözüm yoxdur, məclisində də gözüm yoxdur. Olsa heç kim toy eləyində bizi çağırmır, el bilir ki, acından ölənim biri. Çörəyə buğunuz yoxdur, toya gedib pul salmarıq, artıq yiyib çıxarıq. Nə görə bizi çağırılmamdır. Dəyərli izləyicilərimiz, çəkilişimizi yekunlaşdırırıq. İnşallah axşam xahiş edirəm hər kəsdən canımızda olun. Evimizin listurlarının pulunu yığaq. Sabahlarım gedəndə elə evimizin listurlarını da aparaq. Aboydu, aburkantıdır, kleydi. İnşallah bunları da alaq aparaq. Digər xırın-xırda işimiz qalır. Onu da mən əminəm ki, mənim gözəl qardaşlarım, analarım, bacılarım köməkli eləyər. İnşallah o evin də açılışını bu tez bir zamanda başa çatdırarıq. Buradan əsasında səslənirəm bütün İmişlilərə. İmişlidə, İmişli rayonunun Sərxanlı kəndində şəhid ibadət qardaşımızın adına ev tikilir. Kömək eləməyiniz lazımdır, xahiş edirəm.